insanın yaratdığı abidələr, yaşadığı yerlər zahirən dilsiz olsa da, mövcud durumu ilə bizə çox şey söyləyir. Bizə hər an kimliyimizi, nəyə qadir olduğumuzu xatırladır, vətən sevgisi və ona sadiqlik hisslərini aşılayır. Hər il aprelin 18-i dünyada beynəlxalq abidələr və tarixi yerlər günü kimi qeyd olunur. Bu əlamətdar gün tarixi yerlər və abidələrin mühafizəsi şurasının təklifi ilə UNESCO tərəfindən 1983-cü ildə təsis olunub. Məqsəd insanların diqqətini abidələrin və tarixi yerlərin qorunmasına yönəltməkdir. Ölkəmizin hər yerində yaşa əsrləri və minillikləri əhatə edən tarixi abidələr mövcuddur. Azıq mağarasından tapılmış və Azxandrob adlandırılan qədim insanın at çənə sümüyü, Azərbaycanın dünyada ən qədim ibtidai insan məskənlərindən biri olmasını sübut edir. Qobustanda aşkar edilmiş yaşayış məskənləri bu ərazidə ən qədim dövrlərdən insanların məskunlaşdığını təsdiqləyir. Tarixin müxtəlif dövrlərində ölkəmizin ərazisində dövlətlərin yaranması ilə qədim şəhərlər salınıb, müdafiə tikililəri, əzəmətli qala divarlar inşa olunub. Orta əsrlərə aid abidələr, Qız qalası, Möminə xatun, Qarabağlar, Gülüstan, Bərdə türbələri, Şirvanşahlar sarayı, Şəkixan sarayı, Şuşa şəhərinin abidələri nəinki şərq, hətta dünya memarlığının ən gözəl incilərindəndir. Tarixi abidələrimizin qorunması və gələcək nəsillərə çatdırılması sahəsində dövlətimizin başçısı İlham Əliyevin, Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın ölkə daxilində və xaricində həyata keçirdikləri böyük işlər hər kəs üçün ən gözəl örnəkdir. İçəri şəhər memarlıq kompleksi Qobustan Dövlət Tarixi Bədii Qoruğu UNESCO-nun dünya irsi siyahısına daxil edilib. Qobustandakı muzey isə 2013-cü ildə Avropanın ən yaxşı muzeyləri sırasında olub. Milli mədəni irsin qorunmasını təmin etmək, Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyasını həyata keçirmək məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 27 dekabr tarixli sərəncamı ilə təsdiq olunmuş daşınmaz tarix və mədəniyyət abidələrinin bərpası, qorunması, tarix və mədəniyyət qoruqlarının fəaliyyətinin təkmilləşdirilməsi və inkişafına dair 2014-2020-ci illər üzrə dövlət proqramı isə görüləcək işlərin istiqamətini dəqiq müəyyən edən qiymətli sənəddir. Qeyd edək ki, 18 aprel tarixi Azərbaycanda da geniş qeyd olunur. Hər il bu tarixdə qoruqlarda, tarixi məkanlarda, abidələrin və tarixi yerlərin qorunmasının təbliği məqsədi ilə müxtəlif tədbirlər, sərgilər təşkil edilir. Abidələr xalqın daş-yaddaşıdır. Milli xəzinəmizin dəyərli incilərini qorumaq, nəsillərdən nəsillərə çatdırmaq, mənəvi borcumuzdur.